Salam dəyərli abituriyentlər, bu günləri sizlər üçün natural ədədlər mövzusunun axırıncı bölməsinə baxacaq və 52-ci sualdan sizinizə izah edəcəm. Bundan qabaqçı mövzuda 51-ə kimi suallara baxmışdıq. Birinci sualda deyir ki, verilən ədədlərin, yəni M və N ədədlərinin əbovu 20-yə bərabərdir. Əgər verilən ədədlərin əbovu 20-dirsə, demək ki, bu ədədlər həmişə 4-ə bölünür. Yəni, birə A variantı uyğun gəlir. İkinci suala baxaq. Əkobun 7-dir. Hansı ədədlərin əkobu 7-dir? 1 və 7 və yaxud 7 və 1 ola bilər. Yəni, bu ədədlər qarşılıq sadədlərdir. Yəni, qarşılıqlı sadədlər ola bilər. 2C variantı və bir də başqa variantı uyğunca Y variantı. Deyir ki, M ədədi N və ya N ədədi yalnız 2 fərqli natural ədəd qiymət ala bilər. Bəli, Y variantı da uyğun gəlir. Üçüncü sual. M və N ədədlərin əbovu 15-dirsə, bu ədədlər həmişə 3-ə bölünür. Bəli, həmişə 3-ə bölünür. B variantı olacaq burada. Burada 1-ə həm də uyğun gəlir. Buna heç baxmadım. Deməli, birincidə dedik ki, bu həmişə 4-ə bölünürsə, həm də elə ona da bölünəcək. Yəni, buradan da üçün 20 ona bölünür. Yəni, birinci suala həm də D variantı uyğun gəlir. Növbəti sualımıza keçək. 53-də bunun kimidir. 54-cü sualın izahını verim. 54-cü sualda əbov və əkobla bağlı 4 düsturumuz var. O məşhur 4 düstur. Onlardan istifadə edəcəyik. Deməli, seni verib və birinci də əbov verib. Əgər əbov 6-dırsa, cən düsturu yazaq. Əkob nəyə bərabərdir? Əbov vurulsun, əbov vurulsun, yəni əbov avi vurulsun C. Buradan biz, deməli, əbovun qiyməti 6-dır, C-miz də var. 6-ın 4-ə vuraraq 24. Yəni, əkobun 24 olduğunu tapa bilərik. 1-ə uyğun gəlir C variantı, 1-ə uyğun gəldi C variantı. Aha. Sonra, nə bunu yaxşı yazım, 1, C variantı. Məsələn, burada baxıram, görürəm, Y variantı var, A variantı var, B variantı var. Bunu necə taparam? Əkobu əbobo vuranda, əkobu əbobo vuranda. Bizə verir A vur B. Əkobun qiymətini tapdım 24-dür. Əbobu özləri verib 6-dır. 24-də 6-ya vuraram. 144. Baxaq ki, elə 1-ə variantı var mı? Var. Deməli, 1-ə həm də uyğun gəlir B variantı. 1-ə C və B variantı uyğun gəldi. Növbəti ikinci sualda. İkinci sualda bunun kimdir? Bunu da yazaq. İkinci sualda əbobu verib 4. 4-ü vuraram S-yə. Əkobu taparam. Əkob olacaq. 4 vurulsun 4. Yəni 16. Əkob 16-dır. Əkob 16 olan variant yoxdur. Gəlin AB hasilini tapa. AB hasilini də bilirəm ki, əkobu əbobu vuranda AB verir. Yəni əkob 16 oldu. Əbobum ikincidə nə idi? İkincidə. Deməli, 4-dür. 16-ın 4-də vuraram. O da eləyər 64. İkinci suala uyğun gələn variant tapdıq. A variantı. Sonra 2-yə tapdıq A variantı. Bunun bəyək nə tapmışdıq? 1-ə S, B tapmışdıq. 2-yə tapdıq A variantı. İndi gəlin üçüncü suala baxaq. Üçüncü sualda da deməli, əbobum S-dir. Əkobu taparam. Əkob bərabər olacaq. Əbov vur D. Əbovum 8-dir buradan. 8-i vuraram 4-də eləyər 32. Əkobu tapdım 32. Elə variant var. D variantı 3-ə uyğun olacaq. D variantı bir də başqa variantı uyğun gəlir 3-ə. AB hasilini gəlin burada yazaq da. AB bərabər oldu 32. Daha doğrusu AB-ni tapmalıyam. AB nəyə bərabər olacaq? Əkobu əbova vuracam. 32-ni vuracam. Deməli 32-ni vuracaq. Əbova. Əbovumuz 8 idi. 32-ni 8-ə vuraq. Ya da belə bu qalsın. Baxın, bunu böləcəm. 32-i və 8-i böləcəm C-yə, yəni 4-ə. 8-i 4-ə böləcəm 2. 32-ni də 2-yə vursam 64 eləyəcək. Yəni, tapdıq ki, bunu təzədən yazın. Biraz qarşıq oldu. Baxın, 3-cü sualım. 3-cü sualda. Əbov AB-ni verib bizə 8. Əkob AB-ni, deməli, C-miz 4-dür. Buradan əkobu tapdıq. Əkob AB bərabərdir. C vurulsun əbob AB. Yəni, 4-ü 8-ə vuracam 32. Amma başqa variant da uyğun gəlir. Baxıram, Y variantına. Y variantı belədir. AB bölünsün C bərabərdir.
64-də. Gəlin yoxlayaq. Buradan biz əbubu tapmalıyıq. Əbub nəyə bərabərdir? Əbub, daha doğrusu əbub deyirəm, A-B-ni tapmaq istəyirik. A-B nəyə bərabərdir? A-B əbubla əçubun hasilidir. Yəni, əbub əçubu vuracam. Əçubum 32-dir, əbubum da 8-dir. 32 vur 8 yaza bilərəm de bunu. Düzdür, əbubu tapdım, A-B-ni tapdım. A-B-ni tapdım. Y variantından deyir ki, A-B-ni böləcəyi 64 al. Gəlin yoxlayaq, 32 vur 8-i böləcəm C-yə, C-miz 4-dür. 4 ilə 8-i yapararam 2. 32-ni 2-yə vararam 64. Həqiqətən də Y variantı 3-ə uyğun gəlir. Yəni 1-C-B, 1-C-B, 2-D, 3, 3-ə tapdıq, nə 3-ə-B tapdıq, bir də Y variantı tapdıq. Bu şəkildə olacaq. Növbəti misala keçək. 56-cı sualda deyir, əçub AB bərabərdir, A vurulsun B. Əçub bərabərdir, A vurulsun B. Əçub A vur B-yə bərabərdirsə, deməli, bu ədədlər necə ədədlərdir? Qarşılıqlı sadə ədədlər. Qarşılıqlı sadə ədədlərin əçub onların hasilinə bərabərdir, əbovu isə 1-ə bərabərdir. Birinci sualda, baxın, nə edəcək? Buradan M-i çıxardım. Baxın, birinci sualı izah edirəm, birincidə. Buradan M-i çıxardaram. M-i çıxardaram. Qalar nə? Əçov. A, B. Çıxılsın. Bax, buradan da N-ı çıxardaram, N-ı çıxardaram. Qalar əbov. A, B. Bilirik ki, qarşılıqlı sadə ədədlərin əbovu, daha doğrusu əçovu, onların hasilinə bərabər. Yəni, əçovun əvəzinə A vur B yazacağım. Yəni, M vurulsun, A vurulsun, B. Çıxılsın. Əbovu isə 1-ə bərabərdir. N-ı da 1-ə vuraram. N-ı N-i yəni 1-ə vuraram. Eləyər N. Cavabı taparam. M, A, B çıxılsın N. M, A, B çıxılsın N. O da C variantıdır. Yəni bu şəkildə tapacaq. 1-ə C variantı uyğun oldu. İndi siz qeyd edirsiniz dəftərinizə 1-C variantı. Gəlin ikinci suala baxaq. İkinci sual da bunun kimidir. İkinci sual da bunun kimidir. Eyni qaydana. 1-C variantı. Gəlin ikinci sualı izah edin. İkinci sualda yenə də eyni qaydana. Burada əçobu əbova bölüblər. Mən buradan M-i çıxartdım. M-i çıxardığınızı yerdə qaldı əçob abi. Əçob abi dediyi avur B-yə bərabərdir. Bölünsün. Əbovunu çıxartdım. Yəni, yuxarıda yazdığımın sadəcə olar nisbətidir. Yəni, bəyək çıxmasını yazdığım nisbəti. Yəni, M abi bölünsün, N olacaq. Bu da uyğun olur, deyəsən, Y variantına. Aha, 2-Y. Üçüncü sualda isə vurmasıdır. Üçüncü sualda vurmadı. Vurmaya baxaq. Burada nə tapmışdıq? M, A, B vurulsun, N. M, A, B vurulsun, A variantı. Üçə uyğun gəldi, A variantı. Bu şəkildə olacaq. 59-cu suala baxaq. 59-cu sualda qarşılıqlı, A, B qarşılıqlı sadə ədədlərdir. Qarşılıqlı sadə ədədlərin əbovu. Əbovu bərabərdir 1-ə, yəni 1-ə uyğun gələcək D variantı. Əçob isə onların hasilinə bərabərdir. Yəni, əçob C variantı olacaq. Sonra ikinci sualda. Bir A ədədi B-nin böləndir. A böləndir. A böləndir. B isə bölünəndir. Şərtdə özü deyir. Əbub nədir? Əbub bölə, əbubun mənası nə idi? Əbub bölən deməkdir. Yəni, burada olacaq, 2-yə uyğun olacaq. Əbub A olan variant, yəni A variantı. A variantı olacaq. Amma əçob desəkdir, məsələn, əçob baxaq, deyir, bəlkə variantlarda əçob var. Əçob olsaydı, mən B-ni götürməli idim. Amma əçob bərabər B olan variant yoxdur. Yəni, 2-yə sadəcə olaraq A variantı uyğun gəlir. Gəlin, 3-cü suala baxaq. 3-cü sualda A, yəni eyni şeydir. Yəqin ki, 3-cü sualda yox, burada tərsinə deyir. Üçüncüzə deyir ki, A ədədi B-nin bölünənidir. A bölünəndir, bölünən, bölünəndir. B isə böləndir, bölən. Deməli, əbovu olacaq bölən, yəni əbov bərabərdir B-yə. Elə variant varmı? Yoxdur. Amma əçov olacaq bölünən. Əçov nədir? Əçov bölünəndir, düzdürmü? Əçovun mənası nədir? Ən kiçik ortaq bölünən. Deməli, əçov A-B bərabərdir A-yə. Elə variant varmı? Bəli, B variantı. 3-ə uyğun gəlir B variantı. Bu şəkildə tapırıq. Gəlin keçək 61-ci sualla. 61-ci sual məsələdə deyir, usta bir gündə 3 onun köməkçisi 2 stul hazırladı. Onlar
başqa iş görmədən bir neçə günə cəmi 60 stol hazırladı. Gəlin nəyi tapaq? Bir gündə usta deməli, usta 3 stol hazırlayırsa bir gündə, şagird isə usta yazaq. 3 stol hazırlayır, şagird isə 2 stol hazırlayır. Cəmi bir gündə 5 stol hazırlayırlar da, düzdür. Deyir, onlar iş görmədən bir neçə gün cəmi 60 stol hazırladılarsa, 60-ı bölərəm 5-ə, taparam. Neçə gün işləyiblər? 12 gün işləyiblər. Yəni, usta və şagird cəmi 12 gün işləyiblər. İndi bizdən soruşur ki, onun köməkçi, yəni ustanın köməkçi, yəni şagird, və şagird yazmışam, əslində usta köməkçi yazmalıydım. Bəs usta köməkçi neçə, nə qədər hazırlayar? 12 gün işləyib, bir günə nə qədər hazırlayırdı? 2 stol, 12-ni çevirərim 24. Növbəti sualımız 63-ə baxaq. Bu sualı hədsiz dərəcə maraqlı sualdır. Bunu ümumi geniş də izah etmək olar. Yəni, belə deyək də, şəklini çəkib də hətta göstərmək olar. Amma mən bunu qısa olaraq düsturla istəyirəm həll edək. Necə eləyəcəyik? Məsələdə birinci məsələni oxuyaq, görə bizdən nəyə soruşur. Ölçüləri deyir ki, 48 metr 64 metr olan düzbucaqlı şəklində parkdır uşaqlar. Düzbucaqlı şəklində parkdır. Bura 48 metrdir. Burada eyni 48 metrdir, uzunluğu da 64 metrdir. Deyir, parkın ətrafında onun sərhədləri boyunca bir-birindən bərabər məsafədir. Bu sözə fikir verin. Bərabər demək, o deməkdir ki, buna bölünən ədəd, bölən ədəd tapmalıyam, bölən. Bərabər məsafədə künc nöqtələrindən başlayaraq hər birinin qiyməti 40 manat olan işıq dirəkləri bəkilib. Bu dirəklərin alınmasına ən az neçə manat xərclənib. Yəni, əvvəlcə biz tapmalıyıq ki, bu düzbucaqlı şəklində olan parkın ətrafına neçə ədəd işıq dirək lazımdır. Ne edirəm? Bir-bir sahib də tapa bilərəm. Baxın, 48-dən 64-ün gəlin əbəbunu tapaq. Yenə deyirəm, bu sualın bir neçə yolu var. Gəlin belə eləyək. Əbu, 48 və 64-ün əbəbunu tapacam. Nəyə görə əbəbunu tapıram? Çünki işıq dirəkləri, məsələn, bax, bura bastırdıq bir dənə işıq dirəyini. Sonra bura bəlkitdik, bura bəlkitdik. Yəni, bura bərabər məsafədə etdiyim qədər burada bərabər məsafəyə bəkdirəcəm. Ona görə də elə ədəd tapmalıyam ki, həm 48-in, həm 64-ün əbəbi olsun. 48 və 64-ün əbəbi 16-dır. Əbəb tapdım, deməli 16. Mənə deyir ki, bəs düzbucaqın obşi ətrafına nə qədər lazım olacaq? Nə edirəm? Düzbucaqın perimetrini hesablayaram. Düzbucaqın perimetri üstündən də 2 vurulsun, 48 üstə gəlsin. 64. Yəni, bu düzbucaqın perimetri üstündən hesablayaram. Bölərəm. Əbəba. Taparam obşi sayı. Gəlin hesablayaq. Sürat eləyəcək 224. Əbəbun da qiyməti 16-dır. 224-ü bölək 16-ya cavabı tapaq. Deməli, 14 ədəd işıq dirəyi lazımdır. 14 ədəd işıq dirəyi lazımdır, biri də 40 manatdan. 14-ü 40-a vuraram, o deyər 560 manat. 63-sə cavabı olacaq 560 manat. Sonra 65-ci suala keçək. 65-ci sualda belə bir diaqram verilib və eyni ədədlərin müxtəlif sadə vurğularının sayı verilmişdir. Əvvəlcə, deməli, M və N ədədlərini tapmaq lazımdır. Gəlin bir də bir qısa qayda deyək. Baxın, əkob əbəbə böləndə. Əkob AB bölünsün, əkob AB bölünsün, əbəb AB nəyə bərabərdir? Və yaxud əkob MN bölünsün, əbəb MN nəyə bərabərdir? S-yə. C nədir? Dəqiqə, bunu yaxşı yazmadım. Hə, bərabərdir C. C nədir? C ortaq olmayan vurğuların hasildir. Bizə də misalın şərtinə baxın. Deyir, əkobu böl əbəba. Yəni, biz C-ni tapsaq, ortaq olmayan vurğuları tapsaq, misalı həll etmiş oluruq. Gəlin, ortaq olmayan vurğuları tapaq. Əvvəlcə, ədədləri tapmaq lazımdır. M ədədi, M-in vurğuları neçədir? M və N-in vurğuları hər ikisi 2, 3, 5-dir. Amma bunların sayları müxtəlifdir. 2-3-ü buradan götürdük. M ədədi daha tünd olan hissədir. M-in deməli vuruqlarına gəlin, baxaq. 2-dən 7 dənədir. Baxın, bura baxıram. 7 dənədir. 2-dən 7 dənədir. 3-dən qara hissəyə baxıram. 3-dən 3 dənədir. 5-dən nə qədədir? 4 dənədir. İndi gəlin N-ə. Daha açıq hissəyə baxıram. N-ə tapıram. N-ə baxıram. N-də 2-dən 5 dənədir. Aha. Sonra burada nə qədədir? 3-dən 4 dənədir.
Bəs burada nə qədərdir? Burada da 6 dənədir. Yəni, n budur. N buna bərabərdir. N də buna bərabərdir. Mən seni tapmalıyım. Sen ortaq olmayanlardır. Baxın, 7 burada, 5 burada. Yəni, 7 dənə kim var? 5 dənə kim ortaqdır? Neçəsi ortaq deyil? 2 dənəsi ortaq deyil. 2-nin kvadratı. Belə deyək də, 7-dən 5 çıxdı. 7-dən, baxın, göstərirəm. 7-dən 5-i çıxdıq. Sonra 4 dənə buradan belə deyək də 4 dənə 3 vurğun var, 3 dənə 3 vurğun var. Neçəsi ortaq? Deyil. Biri ortaq deyil. Yəni 3 yaza bilərəm və ya 3-1 yazaram, elə 3 üstə yazsam eyni şeydir. Sonra 5-6 buradan, 5-4 buradan 5-in kvadratı ortaq deyil. Gəlin bunu hesablayaq. 4 vurulsun 3, vurulsun 25. Bərabərdir. 4-ü 25-ə vuraram, 100-ü 103-ə vuraram, 300. Yəni, birbaşa bu formada çox rahatlıqla tapmaq olar. 67-ci sualı izah edim. 67-ci sualda bəyəxşi sual oxşuyur təqribən. Deməli, belə bir A-nı verib, bizə A ədədini verib və B verib. Bir əbub abi buna bərabər MNK-nı soruşur. Nəyə fikir verirəm? Burada 200 M var, burada 203 var. Məndən 2-nin kvadratını götürmüşəmsə ortaq vuruq. 2-nin kvadratını ortaq vuruq götürmüşəmsə, deməli M-miz elə 2 imiş ki, mən onu götürmüşəm. Yəni, sadəcə olaraq üstəki ədədlərə baxsaq kifayətdir. Sonra gəlin bunu başqa rəylə göstərim sizə. Baxın, burada 3-5 var, burada 3-K var. Mən 3-4-ü götürmüşəmsə, demək ki, K-mız 4 imiş ki, mən onu götürmüşəm. Sonra burada 7 üstü M var, burada 7 üstü N, burada 7 üstü 4, 7 üstü 3. 7 üstü N və 7 üstü 4-dən mən 7 üstü 3-ü götürmüşəmsə, demək ki, nədir burada? N-miz olacaq 3. Bu şəkildə, bu ədədlərin hansını soruşu, vurub tapacaq. Gəlin 69-cu suala baxaq. Ölçüləri 40 və 56 cm olan düzbucaqlıq şəklində kafellər var. Baxın, kafellər balaca-balaca olur da bilirik. Yəni, bu kafeldir. Bu kafellərin ölçüləri, kafellərin ölçüləri 40 cm-də, uzunluğu da 56-dır. Dil ölçüləri 40 və 56 cm olan düzbucaq şəklində olan kafellərdən içsiz istifadə etməklə yeni tikiləcək evin bir otağının döşəməsinin kvadrat formasında olması üçün onun tərəfinin uzunluğu ən az neçə metr olmalıdır. Yəni ki, mən döşəmənin uzunluğu və yaxud eni nə qədər olmalıdır ki, mən bu kvadratları baxın, bura yerləşdirim. Mənim kafelərim bunlardır da. Bu kafeləri bura yerləşdirməliyəm bu formada. Yəni, elə də tapmalıyam ki, bunun eni və uzunluğu həm 40-a, həm 56-ya bölünsün. Yəni, mən bölünən ədəd tapmalıyam. 40-a və 56-ya bölünən ən kiçik ədəd, təbii ki, əçobdur. 40-dən 56-ın əçobunu tapacam və salam. Gəlin, yazaq 69-cu sualda. Əçob, 40 və 56. Buradan ortaq vuruq çıxardaq, 8-i çıxardaq. 8-i çıxartdım, yerdə qaldı əçob. 5 və 7. 5-dən 7-nin əçobu. Deməli, nəyə? 35-ə bərabərdir. 8-də 35-ə vuraram. 280 sm. Cavabı metrə çevirsək, o da olacaq 2 metr, 2,8 metr. 2,8 metr. Sonra növbəti misal 71-72 bəyax izah elədim suallardan da 73-cü sual dərsində o bəyax park məsələsindəndir. Burada deyil, üçbucaqdan söhbət gedir. Üçbucağın ölçüləri 48, 60 və 60-dır. Deyil, şəkildə bağın ətrafında onun səhətləri boyunca künc nöqtələrindən başlayaraq bir-birlərindən bərabər məsafədə olmaqla ağaca əkilmişdir. Neçə ağac lazımdır? 48, 60 və 60-ın gəlin, əbubunu tapaq. Əbub, 48, 60. Nəyə görə əbub tapıram? Çünki bərabər məsafədə hər birinə bölünməlidir. 48, 60, 60-ın əbubu 12 eləyəcək. 12 eləyəcək. Nə qədər deyirsə, perimetrini taparam. Üçbucağın perimetri bütün tərəfləri toplayacağım. 60, 60, 120. 120-nin dəsindən 48 gələrəm. O deyək, 168. Perimetrindən eləyəcəm, 12-yə böləcəm.
Baxıram, bu məsələlərdə nə edirəm? Əbob tapıram və perimetri düstur çıxardım da özümüzdən. Perimetrini hesablayıb əboba bölürəm. Perimetrini əboba böləcəm. Və salam. Və yaxşı məsələdə də bu cür yazdıq da. Neyin edir ki? Perimetrini hesabladıq düz bucağının. Sonra əbobuna böldük. Burada da elədir. Perimetrini tapdıq 168. 168-i 12-ə böləcəyik. 168 bölünsün 12, o da bərabərdir. 14. Deməli 14 dənə ağac əkilməlidir. 74-cü məsələdə cavab olacaq 14. Üzr istəyirəm, 74 yox, biz 73 yazdıq. Yəni 73-də 14 olacaq cavab. Sonra 75-ci məsələyə baxaq. Bu da maraqlı sual oxşuyur. Diaqramda natural A ədədinin müxtəlif sadə vurğuların sayı verilmişdir. A ədədi 160 və 520 ədədlərinin hansına qarşısı bölünür? Niyə? 520 və 160 ədədlərini sadə vurğulara ayıraq. 520 və 160 ədədini sadə vurğulara ayıraq. 520 sadə vurğulara ayıram. 2-yə böləcəm. 260, 2-yə böləcəm 130, 2-yə böləcəm 65, 65-i 5-yə böləcəm 13, 13-ü 13-ə böləcəm 1. Yəni bu 2 üstü 3 vurulsun, 5 üstü 1 vurulsun 13 deməkdir. Burada mən, məsələn, anı heç yazmasaq da diaqramdan da görünür. 2-də nə qədədir burada? 4 dənədir. Burada 2-dən 3 dənədir. Demək ki, 2-yə tam bölünəcək. 5-dən buradan, baxın 5-dən 6-dən 8-in ortasında dənim 7 dənədir. Bizdə nə qədədir? Bizdən 5-dən 1 dənədir. Deməli, buna da bölünəcək. Çünki daha azdır ona görə. Sonra baxaq 13-dən 13-dən çoxdur. 13-dən 11 dənədir. Bizdə 13-dən 1 dənədir. Bölünəcək. Gəl 160-a da baxaq. 160 da eyni qaydadan sadə vurğuları ayıracağıq. Amma mənim ədədim A idi də. A ədədin vurğularını gördük də. 2-dən neçə dənədir? 2-dən 4 dənədir. 5-dən 7 dənədir. Sonra 13-dən də 13-dən 11 dənədir. Yəni bu A ədədi mənim tapdığım 520-yə bölünür. 520 vurğuları 2 üstü 3, 3 vur 5 vur 13. Yəni bu buna bölünəcək, ixtisar edəcək. 5 üstü 7 də 5-ə bölünəcək, 13 üstü 11 də 13-ə bölünəcək. Hətta nəyə bərabər olduğunu tapa bilərik. Amma bizdən hansına bölündüyünü soruşur, biz də tapdıq. Və deyir, cavabınızı əsaslandırın, əsaslandırdıq. Növbəti misal. Növbəti sual 77-dir. Burada AB müsbət ədədlərdir. Əkob A faktoriyal vurulsun B faktoriyal, üstə gəlsin əbob A faktoriyal vurulsun B faktoriyal bərabərdir. Burada ilk öncə deyək ki, faktoriyal, yəni məsələn 5 faktoriyal 1-dən 5-ə kimi olan ədədlərin hasildir. Yəni 1 vurulsun, 2 vurulsun, 3 vurulsun, 4 vurulsun, 5. Faktoriyal mənası o deməkdir. Məsələn, 2 faktorial deyəndə 1 vur 2 deməkdir. 3 faktorial deyəndə 1 vur 2 vur 3 deməkdir. Yəni, n faktorial n-ə qədər olan ədədlərin hasili deməkdir. Bu, əslində, 77 sadədir. Çünki hansı ədədlərin əkoblə əbobun cəmi 2 eləyə bilər? Ancaq biz birə qoya bilərik 1-2. Gəlin, yerinə ədəd deyəcək. Əkob 1 faktorial 1 faktorial sonra 2 faktorial, 2 faktorial. Yəni bunu hesablayaq ayrı-ayrıqda. 1 faktorial və 2 faktorial, 1 faktorial elə 1 deməkdir, 2 faktorial 2 deməkdir. 1 ilə 2 əkobu 2 eləyir. Amma bunların əbobu isə 1 ilə 2 əbobu nəyə bərabərdir? Belə deyək də, 1 faktorial da elə 1-ə bərabərdir, 2 faktorial da 2-yə bərabərdir. Ona görə buradakı elə faktorialın əslində heç bir mənası yoxdur. Amma yəni fikir verək də, məsələn 78-i artıq faktorialın mənası olacaq. Yazıram, əbob 1 faktorial, sonra 2 faktorial, bu neçə eləyir? Əbob 1-2 deməkdir. 1 ilə 2-nin əbobu 1-dir. Həqiqətən də 2-nin üstünə 1 gələndə 3 eləyir. Yəni, deməli, A-nın əvəzində 1 götürdük, B-nin əvəzində 2 götürdük. 2-ni də 1-ə vuracaq, cavab 2. Gəlin, 79-cu suala baxaq. Əbob A üstə gəlir, B A çıxılsın, B bərabərdir 1-ə. Nə deməkdir bu? Bu demək ki, bu ədədlər qarşılıqlı sadə ədədlərdir. Qarşılıqlı sadə ədədlər
qarşılıq sadədlərdir. Və gəlin burada açıq bir bölünsün, hansıda cəlbi bərabərdir. 54-66-nı ixtisar aparaq. Neçəyə ixtisar apara bilərik? 6-ya bölə bilərik də, düzdür mü? 54-ü də 6-ya bölək. 9, 66-nı da 6-ya bölək 11. Bu ədədlə qarşılıq sadədcə, bu o deməkdir ki, A çıxısın B bərabərdir 9-da, A üstə gəlisin B bərabərdir 11-ə. Buradan sistem tənikdən tərəf-tərəfə toplayaq. Belə gedir, 2 A bərabərdir 20-yə, A da bərabərdir 10-a. A 10-dursa demək ki, B-miz də 1 imiş. B-də 1-dir. Buradan bizə nə soruşur? Deyir, bu ədədlərin əçobunu soruşur. 10-dan 1-in əçobu ilə 10-a bərabərdir. Cavab burada olacaq 10. Biz neçəni sonra yazdıq? 79-da cavab olacaq 10. Səsən birinci sualın həllinə baxaq. Traktorun ön və arxa təkərlərin radiusları 2 metr və 3 metr olan dairə formasındadır. Əgər təkərləri üzərində, təkərlər üzərində AB nöqtələri yerlə təmasda olarkən traktor hərəkətə başlayarsa, ən azı neçə metr yol getdikdən sonra ilk dəfə A və B nöqtələri yenidən eyni anda yerlə təmasda olar. Baxın, bu nə deməkdir? İki dənə dairəmiz var, iki dairəmiz var. Bunların radiusu 2 metr, kiçinci 2 metr, böyüncü 3 metrdir. Biz elə bir məsafə tapmalıyıq ki, həmin məsafə, tapdığımız məsafə həm o dairələrin uzunluğuna bölünsün. Dairələrin uzunluğuna bölünsün. Yaxud, o dairələr niyə uzunluğuna bölünsün? Çünki bu dairələr axı yol gedirlər. Bu dairələr və bu dairələr yol gedirlər. Yol gedirlərsə, həmin dairələr fırlanırlar da, fırlanırlar. Bu şəkildə fırlanıb gedirlər. Və ona görə biz elə ədəd tapmalıyıq ki, hər ikisinə bölünsün. Və ən kiçiyi olsun. Təbii ki, əçob tapacaq. Birinci dairənin uzunluğunu yazaq, L, A yazaq. İkincisi də olsun, L, B. Yəni, birinci L, A olacaq, ikinci də L, B olacaq. Birinci gəlin çevrənin uzunluğunu hesablayaq. Çevrənin uzunluğunu tuturu 2 pi r-dir. Radiusumuz olacaq neçə verib? 2 metr. 2-ni vuracam pi-yə, onu da vuracam. Deməli, r-miz nə qədərdir? R-miz pi-nin qiymətini veriblər. Pi-nin yerinə 13 yazaq. Pi olsun 3. Deməli, r-miz də 2 metrdir. Aha. O da eləyəcək neçə? Deməli, 12. 2 vuruş 6, 12. Aha. LB-ni gəlin hesablayaq. LB nəyə bərabərdir? LB də bərabərdir. 2 vurulsun 3, vurulsun. Yerimiz nə qədərdir? 3 metrdir. Bu da eləyəcək 18. Aha. Deməli, nə edirik? 12 ilə 18-in əçobunu tapırıq. Əçob. 12, 18. Yəni, tapdığımız ədəd həm 12, həm 18-ə bölməlidir. Bu eləyəcək 36. Sonra keçək növbəti məsələyə. Növbəti məsələ 83-cü məsələdir. Gəlin, ona da baxaq. Görək, burada nə deyilir? Deyil, uzunluğu 40 cm və eni 32 cm olan düzbucaqlı formalı vərəqdən elə bərabər kvadratlar kəsilməlidir ki, vərəqin hər hansı bir hissəsi artıq qalmasın. Bu kvadratın tərəfinin uzunluğu ən çox neçə ola bilər? Ən çox neçə ola bilər? Bu zaman neçə kvadrat alınacaq? Deməli, bizim belə bir vərəqimiz var. Düzbucaqlı formadadır bu vərəq. Bunun eni 40 cm-dir. Daha doğrusu, eni 32-dir, uzunluğu 40-dir. Biz bundan kiçik ölçülərdə, baxın, belə kvadratlar kəsməliyik. Elə kvadratlar kəsəcəyik ki, bu, deməli, tam bölünsün də, yəni tam kəsməliyik. Hansısa bir hissəsi artıq qalmasın. Baxın, bu kvadratı kəsmək üçün mən burada nə axtarmalıyam? Bir dənə bu hissəyə fikir verin. Baxın, burada... Bu hissələr nədir? Bunları yəni həm enini, həm uzunluğunu bölürəm də. Həm eninə və uzunluğuna bölürəmsə, mən demək bölən axtarıram. Bölən nədir? Əbovdur. Yəni, 40 ilə 32, mən əbovunu tapacam. Yazıram, əbov. 32 və 40. 32 ilə 40-ın əbovu 8-dir. Yəni, ən çox, yəni, hər ikisində bölünən ədəd, ən böyük ədəd 8-dir. Burada deyir, bu kvadratların tərəfləri uzunluğu ən çox neçə ola bilər? Uzunluğu ən çox ola bilər 8 cm. Bir də bizə deyir ki, bu zaman neçə kvadrat alınacaq? Baxın, kvadratın sayısını tapmaq üçün 32-ni bölərəm 8-ə. Yəni, enindən maksimum buradan 4 dənə kəsə bilərəm.
4 dənə buradan çıxacaq. 40-ı da bölərəm 8-ə. Eləyər 5. 4 dənə buradan uşaqlar. 5 dənə də buradan. 4-ü 5-ə vuraram. Kvadratın ən çox nə qədər alına bilər? Onu taparam. O da eləyər 20. Deməli ən çox 20 kvadrat alına bilər. Sonra növbəti məsələ. Növbəti 85-ci sualdır. Baxaq görək burada nə istəyir bizdən. Deyir, otaqda çoxlu kitablar var. Bu kitabları 4-4, 5-5, deməli 4-4, 5-5 və ya 8-8 dəstləyib bağlasaq, hər dəfə bir ədəd kitab artıq qalar. Əgər kitabları 9-9 dəstləyirsək, bu zaman artıq kitab qalmaz və otaqda ən azı neçə kitab var. Baxın, burada nə edəcəyik? Bu kitablar 4-4, 5-5 və ya 8-8 dəstələyəndə bunları bir kitab artıq qalırsa, yəni, bu ən azından 4-5-8-ə bölünən ədəd olacaq. Deməli, ən azından 4-5-8-ə bölünən ədəd tapırıq buradan. O da eləyəcək. Məsələn, ən kiçik 40 götürə bilərik. 40 ədədi həm 4-ə, 5-ə, 8-ə bölünür. Bir dənə kitab da artıq qalırsa, məsələn, mən 40-ın üstündən bir gələrəm, eləyər 41. Amma burada bir şey var ki, 41 ədədi 9-a bölünmür. Yəni, deməli, 40 ədədini götürməyəcək. 40-ın gəlin misillərini tapaq. 40-ı 2-yə vuraram, 80 edər. 80-in üstündən 1 gələm, 81. 81 ədədi 9-a tam bölünür. Ona görə də elə ən azı 81 kitab var. Növbəti sualımız gəlir. 87-ci suala gəlin, baxaq. 87-ci sualda nə deyir bizdən? Deyir, uzunluğu 54 metr, eni 42 metr olan düzbucaqlı formalı bağ sahəsinin perimetri boyunca hasar çəkilməlidir. Bunun üçün aralarındakı məsafələr bərabər olmaq şərti ilə dirəklər bastırılmışdır. Qonşu dirəklər arasındakı məsafə ən çox nə qədər ola bilər və bu zaman neçə dirək lazım olacaq. Buna aid məsələ biz bundan qabaqçı suallarda yanınıza gələrsə yazmışdıq. Yəni, digər suallar buna bənziyir. Nəyərəm? Düzbucaqlı formalı bağ sahəmiz var. Ən çox deyir nə qədər dirəklər biz bura. Aralarındakı məsafə ən çox nə qədər ola bilər. Gəlin məsələni necə yazaq? Bu düzbucaqlı formalı bağ sahəsinin perimetri boyunca deyilsə, gəlin bunun perimetrini hesablayaq. P nəyə bərabərdir? 2 vurulsun, 54 üstə gəl, 40-ı, yəni enlə uzunluğunu toplayıb 2-yə vuracaq. 192 metr. Yaxşı, bunu tapdıq. Burada həm də bir cümlə var ki, deyir, qonşu dirəklər arasında ki, məsafə ən çox nə qədər olmalıdır? Baxın, düzbucaqlı formalı, düzbucaqlı şəklində bir bağdır. Deməli, bunun uzunluğu 54-dür, eni də 42-dir. Burada dirəklər basdırıblar. 1, taxt 2, 3. Yəni, burada da basdırıblar 1, 2 və aralarındakı məsafələr eynidir. Aralarındakı məsafələr eynidir. Bəs yaxşı, ən çox nə qədər dirəklər biz bura belə deyək də dirək qoya bilərik. Yəni, aralarındakı məsafə ən çox olmalıdır. Baxın, bunu soruşursa bizdən. Deməli, biz elə ədəd tapmalıyıq, həm 54-ə, həm də 42-yə bölünsün. 54-ə və 42-yə bölən tapırıqsa, bu nə olacaq? Əbov olacaq. Yəni, 42 və 54-ün əbovunu biz tapmalıyıq. Gəlin, tapaq. Əbov. 54 və 42. 54-lə 42-nin əbovu da o da eləyəcək 6. 54-ü 6-ya böləndə 9, 42-ni 6-ya böləndə 7. Əbov belə də 6. 192-ni də böləcəyik 6-ya. Tapacaq görək orada nə qədər biz dirək basdıra bilərik. 192-ni 6-ya böləcəyik. O da eləyəcək 30, 32, 32 dirək. Deməli, biz bura 32 dirəkdən istifadə edəcəyik və aralarındakı məsafə ən çox 6 olacaq. Məsələn, bu şəkildə oldu. Keçək növbəti sualımıza. 89, bu da maraqlı sualdır. 89-un sualda deyir ki, 20 şagird oxuyan 5A sinfində əlaçı şagirdlərin hər birinə həm dəftər qələm dəsti hədiyə verildi. Hədiyə edilən dəftər və qələmlərin sayı diaqramda göstərilmişdir. Şagirdlərə eyni tərkibdə hədiyə dəsti verildiyi məlumdursa, bu sinifdə ən azı neçə şagird əlaçı deyil. Gəlin, əvvəlcə əlaçıların sayını tapaq. Əlaçıların sayını tapmaq üçün, gəlin həm də qələmlərin görək, qələm nə qədədir? Qələm 54 dənədir. Baxın, bu araya fikir verin. 52-ci artır, 52-54 dənə olacaq. 54 qələmimiz var. Dəftərimizin sayına da baxaq, görək neçə dəftərimiz var. Dəftər də 42 olacaq. Baxın, 54 qələmimiz var əlimizdə. Deməli, 42 dəftərimiz var.
Elə biz bunu şarjlara, yəni şarjlara veririk və şarjlara verəndə, yəni birinə məsələn biri digərindən daha çox qələm veririk və yaxud dəftər veririk məsələsi deyil. Yəni hələsinə eyni sayda biz dəftər və qələm verməliyik. Eyni sayda dəftər və qələm veririksə, yəni buna bölən tapacağıq. Çünki axı biz bunu bölürük, çeşidləyirik. Baxın burada çeşidləmə yazılıb. Nə edəcəm? Təbii ki 54 və 42-nin əbobunu tapacağam. 54 və 42-nin əbobu olacaq 6. 6 nəfər deməli bizim əlaçımız var. 6 nəfər, çünki hərəsinə eyni sayda verəndə 6 nəfər əlaçımız var. Bizdə əlaçı olmayan sayını soruşur. Sinifdə neçə şarjı var? 20 şarjı var. 20-dən 6 çıxarıq. Eləyər 14 nəfər əlaçımız var. Növbəti məsələyə keçək. Növbəti sualımız 91-ci sualdır. Anar və Rəşad kitablar aldılar. Anar aldığı kitablar 108 manat pul verdi. Anar deməli 108 manat pul verir. Rəşad isə bundan 24 manat az. 24 manat az, yəni 84 manat verəcək. 84 manat verəcək. Bütün kitabların qiyməti eynidir və manatla tam ifadə olunur. Bir ədəd kitabın qiyməti ən çox neçə manat ola bilər? Bu zaman Anar və Rəşad hərəyə neçə kitab almış olacaq. Bunlar eyni sayda eyni kitab alıblarsa, yəni amma pulların deməli burada deyir ki, bütün kitablar, kitabların qiyməti eynidir. Kitabın qiyməti eynidir, amma biri daha çox kitab alıb. Yəni burada Anar daha çox, bu Anardır da. Anar daha çox kitab alıb, Rəşad isə ondan az kitab alacaq. Az kitab alıbsa, demək ki, onun qiyməti eynidir, amma kitabın sayı az. Yəni az sayda kitab alacaq da, bu o deməkdir. Sonra deyir ki, bir ədəd kitabın qiyməti ən çox neçə manat olar? Ən çox neçə manat olarsa, bunun yəni həm 108-ə, həm də 84-ə bölünən ədəd tapmalıyıq biz. 108 və 84-ün əbobunu tapacaq. Gəlin tapaq. Hər ikisindən bölünən ədəd 12 olacaq. Demək ki, bunlar 12 kitabların qiyməti eynidir. Deməli, belə çıxır ki, bir kitabın qiyməti 12 manatdır. Biz bunu tapdıq. Amma burada həm də deyir ki, hərəyə nə qədər kitab alınlar? 108-i bizi bölərik 12-yə. Taparıq Anarın aldığı kitabların sayını. Bu Anarın aldığı kitabların sayıdır. Yəni Anar 9 dənə kitab alıb, biri 12 manatdan. Bir də orada kim var idi? Rəşad. Rəşad nə qədər alıb? Rəşad 84 manat pul verib, 84-ü 12-yə bölərəm. O da eləyər. Neçə manat? 7 manat. Bu kimin aldığı kitab? Rəşadın aldığı kitabların sayıdır. Aha. Vəssalam. Həm kitabların qiymətini tapdıq, həm də Anar və Rəşad nə qədər kitab alıb onu tapdıq.